xoş gördük sizləri mən Əliyeva Ayşən 4-cü sinfdən Azərbaycan dilinin sınaq testini izah edəcəm. Gəlin baxaq. Uzun səaitli sözləri göstərim. 1-ci gəlin hansı ki tez, yəni cavabı almaq üçün hansılar uzun tərəflis olunmur? Gözümüzə ilk gələn i də sözüdür 4-cü sözdə. Deməli 4 olan variantları çıxırıq. D variantı gedir, B variantı çıxdı. Sonra köynək sözüdür. Burada uzun tərəfli olan saat yoxdur. Ona görə də 5-ci sözə çıxır. A variantı gedir, C variantı gedir. Yerdə qalır E variantı. Möhtərizə, elan və memar 2-ci test uyğunluğunu müəyyən edin. Qalın açıq saatlər, incə qapalı saatlara uyğun variantları seçəcəyik. Gəlin deyək ki, d-nin arxa və ön hissəsinə görə, yəni d-nin üfüqi vəziyyətinə görə saatdə iki yerə bölünür qalın və incə saatlər. Qalın saatlər A, İ, O, U, incə saatlər isə E, Ə, İ, Ö, Ü-dür daha sonra dilin üst, dilin üst damağa doğru yuxarı qalxması və ya nisbətən aşağı enməsi, yəni ağız boşluğunun vəziyyətinə görə iki yerə bölünür. Qapalı saitlər i, i, u, ü, açıq saitlər a, e, ə, o, ö. Burada birinci variant deyir ki, qalın açıq saitlər. Yəni elə saitlər olmalıdır ki, həm qalın olsun, həm açıq olsun. Ə məsələn B variantına baxsaq görərik ki ə, qalın saatlərdən A var, ə, A görsün 1-ə bir uyğundur. Yəni ki niyə? Çünki qalın da ə, A saati həm qalın saata aiddir, həm də açıq saata aiddir. Digər isə 3-cü E, saytda. Həm qalın sayt da aiddir, həm açıq sayt aiddir. Ona görə B variantı uyğun gəlir. Daha sonra e, B variantında ikinci variant e, ikinci sözə baxaq. İncə və qapalı sayt olmalıdır. Yəni e, elə sayt olmalıdır ki, həm incə sayt aidid olsun, həm qapalı sayt aidid olsun. E, və 4-ə baxaq. İ saytı həm incədir, həm qapalıdır. E, Üz saytı həm incədir, həm qapalıdır. Demək cavab burada variant B variantıdır. Növbəti testə nəzər yetirək, uyğunsuzluğu müəyyən edim. AHH qanununa tabedir, AHH qanununa tabedir. Yəni burada ilk başdan, ə, yəni çaşa bilərsiniz ki, ə, bu necə ola bilər? Ə, gəlin baxaq ki, AHH qanununa tabe olan, ə, yəni AHH qanununa tabe olan söz olanlar düzgün sayılacaq. Amma tabe olmayanlar bu varianta uyğun gəlməyəcək. Yəni ki, gəlin baxaq. 1-ci söz apostrof ahaq, ahaq tabidir, İkincisi, sözüdür. Aha qanununa tabedir. Düzdür. Uyğunluq pozulmuyor. 2-ncisi kəhkaşan sözüdür. Aha qanununa tabe deyil. Amma bizə yuxarıda yazılıb ki, aha qanununa tabe olan söz olmalı idi. Deməli 2 iki uyğunsuzdur. 2-ni nəzərə yetiririk, 2-ni götürürük. 2 olmayan variantları çıxırıq. D variantı gedir, B variantı gedir, C variantı gedir. Qalır A E variantı. Sonra çırmanmamaq, çırmanmamaq aha qanununa tabedir, düzdür. Fotoalbum düzdür, aha qanununa tabedir. İzdiha misi aha qanununa tabe deyil. 5-ci söz digər aha qanununa tabe deyil sözünə aid olmalıdır. O biri çərçivəyə aid olmalıdır. Ona görə 5-də səhv gedir. 2-5 E variantı olan cümlədə 2-5 variantdır, 2-5 var. 6-ya baxaq. Ə digər baxın çərçivədə deyir ki, ahaq qanununa tabe deyil. Biz ahaq qanununa tabe olmayanları düzgün götürəcəyik. Olanları səhv götürəcəyik. Təptəzə düzdür. E, Təptəzə ahaq qanununa tabedir. Yəni ki, ahaq qanununa tabedir. Bu e, soldakı çərçivəyə uyğun gəlməlidir sonra 8-ci sərkərdə ahaqanına tabidir. Soldakı çərçivəyə yuğun gəlməli idi. Digərləri ahaqanına tabe deyil, düzdür. Cavab E variantıdır. Əgər yenə bu ə, sualı tam aydın başa düşməsəniz, komment YouTube kanalındakı kommentə yaza bilərsiniz. Mən sizə yenidən izah edərəm. Hansı sözün 4-cü təsəbəxə, hansı sözün tələffüsü düzgün verilməyə Abad düzdür, dastan düzdür, mövzu düzdür, qəyyum düzdür. Siz bilirsiniz ki, ə, qoşa y samitləri əgər kökün özündədirsə düşmür. Şəkilçi tərkibindədirsə düşür. Məsələn, şəxsiyyət, ə, ədəbiyyat bu sözlərdə Ə, qoşa y samitlərdən biri düşür. Çünki şəkilçinin tərkibindədir. Yəni şəxsiyyə sözündə, sözün kökü şəxsdir. İyyət şəxs iyyət şəkilçidir. Qəyyum sözündə isə sözün kökündədir. Ona görə düşmür. C variantı ə, dü ə, doğru gəlir bu testdə. Hansı sözün tərəfsiz düzgün verilmiyib? Biz bilirik ki, qoşa q gəldikdə birinci ə, qoşa q-lardan birincisi q kimi tərəfsiz olunur, ikincisi isə q kimi qalır. Yəni burada transkripsiyada verilənlərdən verilmişdir ki, saqqal səftdir. K-nın q yerinə dəyişməlidir. C variantı səftdir. Saqqal olmalı idi. 5-ci suala baxaq. Hansı fikir fikirlər doğrudur? 25 samil səsdən 14-ü qar, 11-isi isə cingetdir, səftdir. 11-i qar, 14-ü cinget edilir bu işarə olanları çıxırıq. Deməli, üçbucaq şəklində olanı çıxırıq. 5-dən A gedir. Daha sonra bu işarədən harda var? C gedir. Sonra ilan, gedişat, islaq sözləri haqq qanununa tabe olunmayan milli mənşəli sözlərdir. Bu doğrudur. Deməli, sağ tərəfə olan üçbucağı B-də var və ee d də var. D də var. E variantını çıxırıq. Qalırıq B-nin D arasında. Q hərfi tələffüz səmanı q, q, x, k sözlərini ifadə edə bilər. Bu düzdür. Bu da B variantı deməli düzdür. Digərinə baxaq. Bütün kars samitlərinin cingilti qarşılığı var. Xeyr. Bütün kars samitlərin cingilti qarşılığı yoxdur. Məsələn, h-nin cingilti qarşılığı yoxdur. Cavab B variantıdır. Digər suala baxaq. 6. Səslərin sayı hərflərin sayından az olan sözləri göstərin. Harda ki belə test gördüz 8. Səslərin sayı hərflərin sayından azdursa, deməli ki e, burada e, Bəli, e, bu testdə e, bacıoğlu, qırayət, məzsə, pauza, yani. Yəni səslərin sayı hərflərin sayından az olduqda e, səs həmen ortadakı səs yox olmalıdır. Yəni itməlidir. Məsələn, bacıoğlu sözündə ı səyi düşür. Tənəffüsdə düşür. Və onda səs ə, daha doğrusu ə, hərflərin sayı daha çox olur. Ona görə 1-dir cavab. Yəni bəzi sözlər vardır ki, bacıoğlu, xaloğlu, əm oğlu, belə sözlərdə sait saitlərdən biri düşür əm bir düzgün cavab kimi götürəcək bir olmayan b variantı gedir d variantı çıxır daha sonra qırayyət qırayyə sözündə nə səsi artırılır, nə də səs düşür. Yəni belə sözlərdəki sual, mətbuat, məcmuə, pauza, qırayyət, qənayət və sair kimi sözlərdə ə, heç bir dəyişiklik baş vermir. Nə səsi artırılır, nə də səs düşür. ikini də çıxırıq, c variantı gedir, qalır a ilə e arasında. Ə, görək 5 ola bilər, yoxsa yox. 5 niyə olmur? Yəni çünki ə, iyanə yazılır, iyanə İndi sonra y artırılır tələffüzdə. Səsi artırılaraq bizə səs gərək düşsün. Ona görə e variantı düzgün deyil. 5-i çıxırıq. Qalıq yerdə a variantı. 3-cü sual oldu ki, məssə. Burada e, ü səsi düşür. Cavab a variantıdır. 7. E, Eyni səsin müxtəlif hərflərlə ifadə olunduğu sözləri göstərin. Yəni tutalım bir q e, gəlin izah edim A variantında külək, əmlak. Həm eyni yazılır, həm də eyni tələffüz olunur. Sa samitlər. Külək, əmlak. Daha sonra çiçək, ləçək, xışdırik kimi tələffüz olunur. Küçə, kölə Yəni k bu da da e, küçədə də k, köylədə də k kökümü həm yazılır, həm də tələffüz olunur. D variantında kül, kal, k ki olur. Amma B-yə baxın, səbki sevgi. Səbki sözündə k yazılır, amma g kimi oxunur. Sevgi sözündə g yazılır, g kimi də oxunur. Yəni burada E eyni səs var, amma müxtəlif hərflərlə yazılıb. K, q kimi yazılıb, amma ikisi də g kimi tələffüz olunur. Cavab B variantıdır. 8-ə baxaq. Uyğunluğunu müəyyən edin. Uyğunluğunu müəyyən edin. Ovçu, ovlaq, ovlamaq sözlərinin tələffüzü zamanı səs uzanmır. Düzdür. Səs səs uzanmır. Ovçu, ovlaq, ovlamaq Bəli. E, yəni bu xətt e, bu da qara hərfinin nöqtə olan. Doğru sözünə birləşdiriləcək. Doğru sözünə uzun bir xətt çəkiləcək. Sonra k hərfi tərəfi zamanı y, k, x, k səslərini ifadə edə bilər. Düzdür. E, doğru sözünə çevrilir. E, məsələn, e, sonra 25 samiz səsdən dördünün qarşılığı yoxdur bu düzdür. 4-ün qarşılaşlığı yoxdur. L, M, N, R jingiti samitlərinin qarşılaşlığı yoxdur. Bu da doğrudur. Doğru xəttinə birləşdirilir. 3 dənə doğru xəttə birləşdirildi. Gördünüz? Sonra dilin şaqlı vəziyyətinə görə saitlər qalın və incə olmaqla iki yerə bölünür. Şaqlı vəziyyətinə görə deyil, üfüqi vəziyyətinə görədir. Ona görə bu yanlış sözünə birləşdirilir və 8-ə cavab B variantı olur. Əgər sualınız yaransa yaza bilərsiz. Yazılışı və tələffüsü arasında 9-cu səhifəyə baxırıq. Yaz, Yazılışı və tələffüsü arasında fərq olan qoşa səslikli söz hansıdır? Burada cavab C-dir. Niyə C-dir? Çünki biz aid yazılır, amma aid E, tərəfi səslənir. A yit. E, digər sualdı, xausdu, qıraiyyətli, fəaldu, bunlar yazılışı və tələffüzü arasında fərq olmayan sözlərdir. 10-cu sual. Neçə sözdə yalnız dodaqlanan sətlər iştirak edir? Gəlin deyək ki, dodaqlanan sətlər hansılar idi? O, ö, u, ü. Görək bunlar hansı sözlərdədir? Boranlı Boranlıda a var, ı var. Yəni onda e, hamısı dodaqlanan sait deyil. Boranlına çıxırıq. Sonra ordumuz o, u aittir, dodaqlanan saitdir. Fırsətdə e var. Ona görə sayılmır. E, sonra örtük saitdir. ö var, ü var. Düzdür? Qonun qonşu o, u, ö bunlar var. Bu düzdür. Daha doğrusu o, u var. Qonqonşu. Sonra nümunə. Ə pozu, onurğa a pozu, paxlava e, a-lar var paxlavada. Ahdolaklanan sayda a sayda et deyil. Ona görə neçəsi oldu? Ordumuz, ürtük və qonumqoşu. 3 dənə söz oldu. B variantı cavab, B variantıdır. 11-ə baxaq. Hansı cürgədə qar samitlərinin cingidli qarşılığı düzgün göstərilməyib? Ş, j düzdür. F, v düzdür. Sonra t, d, s, z düzdür. Q, g məsəl üçün ə, 8 görürsünüz də KG, yəni onlar qarşı bir-birinin əksidir. P B sonra X X Ç Ç düzdür. Amma B variantına baxın. 11-də B variantında səhv verilib. K-nın qarşılığı nədir? G. X-ın qarşılığı nədir? Y. Yəni bu səhv verilib. Cavab B variantıdır. 12-ci suala baxaq. Yoğunluğunu müəyyən edin. A sayıtı uzanır. Nəcabətli. Burda uzanır. Deməli 1-ə 2 uyğun gəlir. A, C, E variantlarına çıxaq, yerdə qalır B, D variantları. 2-yə baxaq. 2-yə bir uyğun gəlirmi? Mərifət. Xeyr, uyğun gəlmiş. Deməli B variantı çıxır, yerdə qalır D variantı. 2-yə 5 uyğun gəlir. Əsayiti uzanır, təmir. 3-ə bir uyğun gəlir. İ sayiti uzanır, mərifət. 4-ə 3 uyğun gəlir. S ayı uzanır. E etibar 5-ə 4 uyğun gəlir. Şöyle. Cavab D variantıdır. 13-ə baxaq. Hansı sözdə qarşılığı olmayan samit işlənməmişdir? Baxın, qarşılığı olmayan samit işlənməmişdir. Burda qarşılığı olmayan hansı samitlərdir? Alma sözündə l m d Tüngbə sözündə m-d, d -dı variantında, əncir sözündə n-r-d, e variantında isə h-d. Deməli, bunlar qarşılıq olmayan samitlərdir. Amma deyir ki, qarşılıq olmayan samit işlənməmişdir. Deməli, cavab burada c variantıdır, qüvvə. Çünki q-nın da, v-nın da qarşılığı var. Digər suala baxaq. yal 14-cü suala baxaq. Yazıl yazılışı ilə tələffüzü fərqlənməyən qoşa samitli sözü göstər. 8-dən fərqləniş, k-g ilə əvəz olunur. Tapıldı da fərqlənir. p b ilə əvəz olunur. Maliyyədə e, y düşür. Çünki şəkilçinin tərkibindədir. Sözün kökü maliyyə, emal sözündən, yəni e, mal e, ticarətlə bağlı bir şeydir mürəkkəbdə k qina əvəzi olunur. Yedə qalır c variantı sərraf. Burada heç bir fərq yoxdur. Qoşarır ilə qoşarır kimdə tərəfiz olunur? 15. Yanlış fikri seçin. Dörd variantlı şəkilçilər ahəng qanununa tabe olmur. Olmur deyir. Niyə olmasın ki? Dörd variantlı şəkilçilər tərkibində qapalı saitlər olan şəkilçilərdir. İki variantlı şəkilçilər isə tərkibində Açıq səhətli olan şəkilçilərdir. Yəni a, ə. Qapalı, yəni dörd variantlı şəkilçilərə nümunə gətirək. ı üstü 4, d üstü 4, ı üstü 4. Təbii ki, bunlar ahəq qanununa tabe olur. Deməli, cavab A variantıdır. Amma digərlərinə də baxaq. B variantı, səhətlər yaranma yerinə görə üç qrupa bölünür. Düzdür. Dedik ki, dilin üfüqi vəziyyətinə görə, dodaqların vəziyyətinə görə və Ağız boşluğunun yuxarı, yəni dilin üst damağa doğru yuxarı qalxması və aşağı enməsinə görə. C variantı bütün samitlərin tərkibində Q var. Düzdür. Yəni həm cingilti samitlərinin, həm də qar samitlərinin tərkibində Q var. Azərbaycan dilində 23 samit hərif, 25 samiz səs var. Düzdür. Bir hərif müxtəlif səsləri ifadə edə bilər. Düzdür. Yəni q-nı, xışdırıb, daha sonra k-nı ifadə edə bilər. Cavab burda A variantıdır. 16-cı testdə deyilir ki, verilənlərə uyğun olaraq doğru bəndi göstərin. Ə səsi uzun tərəflis olunur. İkincidə deyir ki, ə səsi uzun tərəflis olunmur. Baxaq. A variantında təcib Burda uzun tərəfi solunur. Biri düşür, biri tərəfiz uzun tərəfi solunur. B-sində isə məssə ü düş ü qal daha doğrusu ü düşür, ə uzanır. Ona görə A variantı deyil. C variantında zəyif, qənaəyət burda uzanma halı baş vermir zəyif sözündə. C-ni çıxırıq. D variantında zərib, mətbuat burada da yəni mətbuat baş vermir uzanma. E variantında bəzidir uzanma olur. B variantı isə müəllif burada ü düşür, ə, ə uzun tərəfs olunur. Ona görə uyğun gəlmir. Cavab ə, variant B variantıdır. Naməlum, na da var, ə, na hissəsində də a uzanır, məlum, məlumda da uzanır, naməlum. B variantında ə, istisnalar var ki, ü ə saiti qoşa yanaşı geldikdə olduğu kimi qalır. Yəni burada məəmmadır. əs ə, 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 ə saiti uzanmır. Cavab B variantı. 17-ci testə baxaq. Hansı eyni cinsli samit qoşallıqların yazılışı və tələffüzü fərqlənir? Fərqlənir. 17-də cavab E variantıdır. P p, -p. bunun p-lərdən biri b-ya keçir, yəni əvəzlənir. Məsələn, tapbıltı, tapbıltı və ya panın birincisi b-nə əvəzlənir. Cavab E variantıdır. 18-ci suala baxaq. Biri səhvdir. Ahəq qanunu sözün A variantı, sözün kökü və şəkli arasında daha güvətli olur. Düzdür. B variantı dəmir qanunu adlandırılır. Düzdür. C variantı bütün alıma mənşəli sözlərdə pozulur. Bu səhvdir. Hansı ki, cümlədə daha çox, yəni bu rast gəlinir ki, və doğru çıxır. Bütün sözü olduqda daha çoxuna nəzər yetirin və bütün bütün söz olanlarda çox zaman səhv olur. Bütün alınma mənşəli sözlərdə pozulur. Cavab C variantıdır. D variantına baxaq. Milli mənşəli sözlərimiz isə əsasən pozulmur. Düzdür? İstisnalar olur, düzdür? E variantı. Qalın və yüngül sətlərin bir-birini izləməsidir. Bu da düzdür. 19. Aha qanuna tabe olmayan Azərbaycan sözləri hansılardır? ışıq, ilğım, islam, tikan, gedişat. İslamı çıxırıq, 4 olan variantları çıxırıq. A variantı gedir, D variantı getdi, C variantı gedir. B ilə E-yə baxırıq. Və biz də bilirik ki, ışıq, ilğım, tikan, gedişat bunlar ə, milli mənşəli sözlərdir. Yəni Ahəkanə tabe olmayanlardır. Cavab E variantıdır. 20 Hansı bənddə qalın dodaqlanan qapalı sait verilib? Yəni elə sait olmalıdır ki, onlar həm qalın olsun, dodaqlanan olsun, qapalı olsun. U-dur bu. Cavab A variantı. İndi mətninə baxaq. Mətnini istəsəniz özünüz oxuyarsınız, vaxta görə mən ə, oxumuram, ə, variantlarla çalışacağam ki, yəni tapaq. 21-ci suala baxaq. Mətində hansı suala cavab yoxdur? Pənahalı Xan nə üçün bir neçə qala tikdirmişdi? Qarabağın xanı kim olmuşdur? Qarabağın xanı nə üçün təzə qala tikdirdi? Pənahalı Xanın tikdirdiyi qala əvvəlcə necə adlandırılmışdı? Şuşa qalası neçəncə əsrdə tikilmişdi? 21-də cavab Şuşa qalası neçəncə əsrdə tikilmişdi. Bu mətndə yoxdur. 22. 1-i yanlışdır. Şuşa A variantı. Sözü Şuşa sözü Şüşə sözünə yaranmışdır. Bu düzdür. B variantı. Qara Qaxanının paytaxtı olmuşdur. Düzdür. C variantı iki tərəfdən güclü qala divarı ilə əhatə olunmuşdur. Düzdür. D variantı Şəhər qalası Böyük Qafqaza yerləşir. Bu səhvdir. Böyük Qafqazda deyil, Kiçik Qafqazdadır. Mətndə nəzər yetir yetirsəniz görərsiniz. E variantı Azərbaycanın ən gözəl və qədim şəhərlərindən biridir. Düzdür. 23 Şuşa qalası ifadəsini rəqəmlə verilmiş hansı boşluğa əlavə etmək olar? Baxaq mətninə. Burada 5-ci rəqəmin əvəzinə qoy etmək olar. Bu qala əvvəlcə Pənahalı Xanın şərəfinə Pənahabad, bir neçildən sonra isə yaxınlıqdakı kəndin adı ilə Şuşa qala adlandırıldı. Cavab E variantı. 24. Hansı ifadə ilə başlayan cümlədə yazılışı səhv olan söz işlənmişdir? ci variantına deyilənə görədir. E, Cavabda burda mətndə baxaq. Görək hansı səhvdir. Bir dəqiqə. Deyilənə görə şəhərin adı, yəni Şuşa sözü bu diyarın saf, qeyri-adi dərəcədə şəffaf da havasının rəmzi olan Şuşa sözündən yaranmışdır. Burdakı şəffaf da sözü səhvdir. Şəffaf qoşa f olmalı idi. 25-ci test. Mətndə altına xəçək çəkilmiş cümlədə neçə söz ahəq qanununa tabe deyil? Baxaq. Xanlığın hökmədarı, hökmədarı 1, Pənahəli xan, Pənahəli 2, Yadilli 3, işğalçılardan 4, müdafiə 5. 5 dənə ahəq qanununa tabe olmayan söz var. Cavab burda, yəni 25-ci testə cavab D variantıdır.